Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Heydər Əliyev Fondunun vitse-prezidenti, İDEA İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva rəsmi Instagram hesabında Göygöl səfərindən paylaşım edib. Həmin paylaşımları təqdim edirik. Paytaxtın baş planına uyğun olaraq daha bir ərazidə söküntü nəzərdə tutulub. Xəbər verilir ki, söhbət Mirəli Qaşqay 34 ünvanında yerləşən 1 və 2 mərtəbəli yaşayış tikililərindən gedir. Təxminən bir əsr əvvəl inşa edilmiş bu binaların yaxın vaxtlarda sökülməsi planlaşdırılır. Bildirilir ki, sakinlərə hər kvadrat metr üçün 2700 manat məbləğində kompensasiya təklif olunub. Qeyd olunur ki, mənzillərin hamısının ayrıca çıxışı mövcuddur. Artıq ərazidə evləri söküləcək sakinlərlə görüş keçirilib, mənzillərin texniki vəziyyəti qiymətləndirilib və inventarlaşdırma işləri aparılıb. Məlumata əsasən binalar söküldükdən sonra həmin ərazidə yeni çoxmərtəbəli yaşayış binasının inşası nəzərdə tutulmur. Layihənin detalları və ərazinin gələcək təyinatı ilə bağlı isə əlavə məlumatın veriləcəyi gözlənilir.